Savunmazdım mən də, itin əfəsini kesmişəm. Bu dəli gələndən sonra mən bəxtim gətirmədən, əsər, bəsdə. Mən xoşbaq yaşlarına layiq gördüm. Xoşbaq yaşlarına mənim. Qalmışam dişlərinə, dəlilərinə. Onur, sənə necə belə tez gəlmişsən? Hədə, tez gəlmişəm. Evimə gəlmişəm də, ara gəlmişəm, tez gəlmişəm. Nəzər. Belə mütəhər sənə bilir. Heç nə. Afət, heç nə. Gözün aydın olsun. İşdən çıxartdılar, qaldım işsiz. Bəs, salam şüqdama. Necə yəni? Tərəyən işsiz qaldım. Tərəyə necə yəni? Yənisi budur ki, çıxartdılar, işdən çıxartdılar. Bəs, salam. Qaldıq, aç. Sonrasın. Doğracaq. Yemək soğracaq. Yemək yiyəcək. Heç bir şey. Yəni, sən ki, işə gecikmirdin, vaxtı-vaxtında gedirdin, müdürün bir sözünü kirəmirdin. Bunlar ne bilirlərdilər, doğru? Hədə indi oldu da, oldu. Müdür məni işdən çıxartdı. Və salam ki, tamam. Çıxartdı da, mən bilmirəm, niyə görə çıxartdı. Çıxartdı da, və salam da. Oldu da, indi oldu. Oldu da, oldu. Bəxtim belə. Yaxşı, de, əsəbləşmə. Uzaq başı Solmazın pensiya kartını alarıq da. Deyə, niyə aç qalırıq ki? Solmazın kartına gəlmiş. Ama nə bilmək, Solmaz da verər ki. Bir bəhanə eləyəcək ki, yox, vermirəm. Sən ondan narahat olma, sən ondan narahat olma. Solmazdan alacaq, sən heç narahat olma. Yaxşı, çayı iç görək, nə fikirləşirik, neyini edək. Afət, sən elə də danışırsan, boğazımdan çay keçir. Boğazımdan çay keçir. İkisini də özün içərsən. Gördün də, könül, atom bizi necə o ifritənin qabağında basıb işlətdi, alçaltdı bizi onun yanında. Demə, dayı, o qızın burnundan fitir-fitir gətirmək mənə borc olsun. Yox, ay qız, bax, gətir bunu saldı evə, dinmədi, danışmadı. Evin xanımı elədi, yenə də sustuq. Bütün evin xərcinin pulunu verdiyə əlinə, yenə də danışmadı. Şey, valla, belə şey olmaz axı, könül, olmaz əy. Atandı da, lapaq elədi, yoxa belə olmaz. Qurban sənə.
Nə yaxşı oldu gəldin, ay Pərviz. Vallahi elə darıxmışdım sənin üçün. Burnumun ucu göynəmişdi. Gəlsən elə özünü biraz göstərirsən, məni də öyrəşdirsən özünə, sonra çıxıb gedirsən. Day demirsən ki, bacım yazıq orada neynir görəsən mənsiz darıxır. Hə bas, bəs mən neyniyim, hə? Bax, bir dənə özü qoy da mənim yerimə. Mən gəlib həmişəlik burada qala bilmərəm, bax. Bir də başa düşüyə, mən Mədəd dayıdan çəkinirəm. Əşi, sən axı niyə Mədəd dayıdan çəkinirsən? Valla, mələk kimi deyə o kişiyə. Bu vaxta qədər gəlib qalmışsan da, heç eşitmirsən ki, nəsə desin, heç nə demir axı. Yox, düzdür, heç nə demir. Sağ olsun, Allah ona ömür versin, Allah ondan razı olsun. Amma mən də başa düşdü, əndə hər şeyin təhri var axı. Valla yox, elə deyil, ay Pərviz, valla elə deyil. Aynur, mən gedim. Əbəs, hara gedirsən, təzə çay dəmləmişəm, otur bir stakan çay içək. Qardaşın yol gəlib, onunla söhbətlərim var. Yaxşı, onda yola salım mən səni də. Yol ehtiyac yoxdur, özüm gedərəm. Yaxşı, çox sağ ol, sağ ol könül. Sol, səni də. Nə deyirsən? Əşi, heç bu ifritənə idim. Hə. Ayaz, Rənanın döyülməsində, uşağın ölməyində, bizim bu vəziyyətə düşməyimizdə heç bir taleyin, qismətin, alın yazının günahı yox deyə. Başa düşürsən bunları? Bunun hamısını mənim anam eləyib, öz doğumu anam eləyib. Kamran, bilirəm, başa düşürəm səni. Biraz səbirli ol, sakitləş. Ola bilmirəm də Ayaz, ola bilmirəm. Bilsən bunu necə çətindir mənə həzm eləmək? Başa düşürsən? Nərminənin uşağının ölməyində də anamın əgər əli varsa, inan mənə təcrübələnmərəm. Yaxşı da Kamran, yaxşı, nəysə. Olan oldu, keçən keçdi də, sakitləş. Sakitləşə bilmirəm, Ayaz. Torpağın bir hissəsini mən satacağım, anaya da demişəm. Rəhnanı müalicə eləyəcəm. Rəhna nə vaxtı hamili qalacaq? Bizim uşağımız olacaq, bax, mən onda sakitləşəcəm. Kamran, siz hələ cavansız. Yəni, hələ heç nə üçün gec deyil, yenə də uşağımız olacaq. Bilmək olmaz, uşağımız ola da bilər, olmaya da bilər. Kamran, indi bu dar macalda, bu həyətin satılmağı nə vacibdir, hə? Bir elə fikirləşək, oturaq, düşünək, götür, qoy eləyək. Bəlkə elə burada bir müalicəsini tapacaq, hə? Yox, Ayaz, yox. Başqa? Yol yoxdur. Maklere demişəm, gəlib baxıblar. Həyətin arxa tərəfini satmaq istəyirəm. Necə yəni ki, həyətin arxa tərəfini satmaq istəyirəm? Dəyə, ona deməkdir, Kamran. Kamran, sən öz başınasan bəyəm. Birincisi, sən böyük səhv eləmsən. Sən bu fikirə düşmüsən. İkincisi, belə bir fikirə düşmüsən. Gəlib bir mənlə məsləhətləşərdin. Yəni, sən mənlə məsləhətləşməyə özü artıq bilirsən. Hə, Kamran? Məsləhətləşməyinə məsləhətləşməli idimi, Ayaz, söz yox, amma fikrimdə qətiyyəm də, onsuz da mən onu satacam, başqa yolum yoxdur. Necə yəni satacam, nətər yəni ki satacam? Sən öz başınasan, bəyən. Birincisi, bu həyət, bu ev hamısı ananın adınadır. İkincisi də bu evdən səndən başqa, gör neçə nəfər yaşayır, Nərminə yaşayır, mən yaşayıram, ana yaşayır. Nərminə qızdır, ona heç nə düşmür. Anamın elədiklərindən sonra da onun etiraz eləməyə haqqı yoxdur. Bəs mən, Kamran? Hə? Bacı, hər şeyə görə çox sağ ol. Can, nuş olsun sənə qurban. Elə obu gəlir, oturur, yer içir bütün günü. Sən yedə elə gözümün qabağında da. Çox sağ ol, qulaz. Aysu haradadır, bayaqdan gözümə dəymir. Yaşı, Aysu qızlarla çıxıb alış-verişə, indi harada olsa gələcək. Mənə baxayım. Danış görüm, sənin işin gücün necədir, ya neynirsən? İş gücdür də, belə də. Yavaş-yavaş gelir. Düzdür, bil-ki çətinliklər var, indi gəlmişəm. Gəldin ki, hər şey düzələr. İnşallah, inşallah ki, yaxşı olar. İnanırsan, gecə gündür sənin üçün o qədər dua edirəm, ay Pərviz. Allah səni mərdəmazardan uzaq eləsin. Bircə dənə qardaşımsan da, neynəyim? Çox sağ ol, amin, çox sağ ol. Qulaq az. Hacı. Səndən bir söz soruşum, bacım. Soruş görüm. O qız var idi, ha? Hansı qız? Kimi deyirsən? O da bayaq mənim üçün qapını açan. O kimdir? O qız. Əşi, o heç nə, o bizim hamımızın, ümumiyyətlə bu evin başının bəlasıdır. Keçib boğazımıza. Başa düşmədim.
başımı dönərəm sənə. Burada başa düşməməkliyi nə var ki? O atalar misalı var ya, deyir, qocalıqda yorğalıq misalı. Ha, nə olub ki? Heç nə, mənim bu qaynatam Mədəd kişi. Aha. Qoca yaşında eşqə düşüb. Olub gətirib də, arvad gətirib onu özünə evə. Ciddi sən sən? Ciddi sən də sözdür, qurban sənə görmədin özün. Yox, yəni bunlar əməli başlı zaksa da giriblər? İşi yox. Zaksa hələ girə bilməyiblər. Qızın deyəsən sənədləri yerindədir. Keçən dəfə ikisi söhbət elədi, təsadüfən eşitdim. Belədir. Görürsən də qardaş bizim başımıza gələnləri, bu evin problemləri qutarmır da. Düz deyirsən, hələ hər dəfə gələndə işləyirəm ki, o problem, bu problem. Bu evdə problemlər bitmir. Nəyək? Bu kişi də ki, qızdan ötürü dəyə gedir də. Bəxtəvər bizim başımıza. Heç bizdə belə bəxtalə yox deyək. Yaxşı, hər şey. Yaxşı olar, fikir eləmə. İnşallah, inşallah. Səndən söz soruşam, Kəmal. Bəs mən, hə? Bəs mənə nə deyəcəksən? Mən bayaqdan fikir verirəm. Görürəm, sən mənə deyəsən, başımı fikirməyə çalışırsan, amma sən çox nahaq yerə belə özünü yorursan, mən onsuz da fikrimi dəyişməyəcəm. Öz dediyimi eləyəcəm, torpağı da satacam. Kəmal, sən deyəsən, mənə başa düşmək istəmirsən. Mən səni başa düşmək istəyirəm, sən mənə başa düşmək istəmirsən. Mən sənə deyirəm ki, mənim yoldaşım xəstədir, müalicə eləmək lazımdır. Müalicə eləmək üçün də pul lazımdır, pulum da yoxdur. Mən də öz payımı satacam, satıram. Yox, Kamran, sata bilməyəcəksən. Sən bu evin, bu həyətin bir qarışında sata bilməzsən. Nə qədər mən sağam, bu həyətin bir qarışı da satılmayacaq. Mənim meydimin üstündən keçib ancaq sata bilərsən bu həyəti. Nərminə. Nəmiş? Ay nəmiş? Can Tofiq, can. Ay can, nəmiş, mən sənə bir söz demək istəyirəm. Amma utanıram deməyə. Bəlkə də sən bilirsən, mən nə demək istəyirəm. Amma biz balaca deyirik axı, özümüz də böyüyük. Böyümüşük. De ki, böyümüşük. Yəqin, bildin də mən nə dedim sənə? Yox, bilmədim Tövbək. Dəqiq bilmədim. Bax, biz deyəndə mən səndən qırağda qalanda, yəni səni görməyəndə sənin üçün darxıram. Səni görmək istəyirəm. Hədə belə. Mən də. Doğrudan. Ana, sən nə danışırsan? Hə? Bu cansız torpaq mənim həyat yoldaşımın həyatından daha önəmlidir sənin üçün. Hə, önəmlidir Kamran, önəmlidir. Sənin o cansız dediyin torpaq mənim üçün canlıdır. Çünki o sənin atının yadigarıdır. Atının alın zəhməti ilə qazanılan torpaqdır. Bildin, nə qədər mən sağam, bu torpağın bir qarışı da satılmayacaq. Ayana, yaxşı, sakitləş, əsəbləşmə. Onsuz da Kamran heç yerə satmayacaq. Necə yəni satmayacaq? Bəs neyəcəm? Neyəcəm də? Başqa yolum var mənim. Hə? Bir özünü qoy da mənim yerimə. Mənim yerimdə olsa neyəsən? Elə sizə pul lazım olsa sən satmarsan torpağı. Hə? Satmarsan sən. Bəs neyə bilərəm? Başqa bir yolum var mənim. Sənədləri tap qoy ortalığa, mənə əsədləşdirmə.
Aysu. Ay Aysu. Aysu. Ay bala. Ay bala dur da Aysu. Dur da ayağa ay göz. Dur görüm ayağı. Bu ne vaxtın yatmağı da bala. Dur. Ne istiyorsan? Sənin saatdan xəbərin var bala. A, bu vaxta qədər yatarlar, gecəni yata bilmirsən sonra. Dur. Nə istəyirsən məndən? Hə, durdum. Yatmağa da imkan vermişsin bu. Bala, saat 8-di, qalx ayağa day. Bəsdir, bu vaxta qədər yatmazlar. Özə dayın da gəlib, düş aşağı bir görüş oyna. Dayım gəlir. Hə, dayın gəlib, dur. Dur, əlini başı dəyiş, düş aşağı dayınla da görüş. Babınla da biraz mehriban danış, biraz könlün al da. Yaxşı? Yaxşı, get 5 dəqiqə. Dur, dur, mən düşürəm aşağı, dur sən də giyin gəl. Dur. Elnur, nə danışacaqdı qaybala, nə demək istəyirdi? Gözüm aydın olmaz. Gözüm aydın. Nədir bala? İşdən çıxmışam. Niyə aydın? Bala, zarafat edirsən. Zarafat edirəm sənə. Deyirəm ki, işdən çıxmışam. Qaldıq pulsuz, heç nəsiz. Ay bala, nə danışırsan? Elnur, başına dönün, bəs biz nə tər dolanacaq? Dadənən acından öləcəyik də, bir çətən külfət yiyək biz. Solmaz, niyə acından öləcəyik, hə? Niyə acından öləcəyik? Verərsən pensiya kartını, bir də o uşaqların uşaq pulu kartı var, hə? Onu verərsən, bitər başımızı dolandırarıq da. Kimin pensiya kartını, ay bala. Mənim pensiya kartım, səndən danışıram, sənin pensiya kartı, bir də uşaqların uşaq pulu kartındır və sələn uşaqlama. Niyə necə? Dolanmaq lazımdır, yoxsa yox? Elnur, ay bala, bəs mən onu versəm mənim pulum olmayacaq, bala. Bəs olmaz, özüm üçün istəmirəm, ev üçün istəyirəm, ailə üçün istəyirəm, özüm üçün istəmirəm. Gətirib verərsən, görə neyinir, kəd üzərində kimi, başımızı harada? Girin, görək də. Tofiq, Tofiq. Ayçan. Deyirəm, çatdıq. Bax, bizim qapımız baba, o qapıdır. Da nə qalıb ki, özün gedim də buradan, sən gəlmə, hə? O, niyə nəmiş? Kişi döyürəm səni buradan buraxsam. İndi sən deyirsən, küçəni sən tək gedib girəcəksən evə. Yox, mən də gəlirəm. Yox, yox, Tofiq, qonşularımız görərik. Qardaşlarım evdə olaraq gəlmə, nə olar? Nəmiş, dəhşət sən, sən. Mənim indi qorxub çəkinən vaxtım deyil. A, Tofiq, budur, burada nə qalıb, iki addımlıq yolda ara gərsən. Yaxşı, get. Amma qapıdan girənə kimi arxanca baxacaq. Bax, Tofiq, arxanca bax, amma gəlmə, yaxşı? Geç can, yaxşı. Gecən xeyrə qal. Gecən xeyrə. Sağ ol. Sağ ol. Gecən xeyrə. Neyini yoyun? Nəyini eləyək, bəlum? Nəvim, Kamran bayaq elə dedi ki, başımı itirdim, əsib bilmədim, necə eləyək, nəfər eləyək? Ayaz, mən sözümə bir dəfə demişim, ikinci dəfə təkrarlanmayacaq. Bu həyətin bir qarşı da satılmayacaq. Bəs salam. Başa düşmədim mən. Nə baş verir burada? Nə həyət satılmayacaq? Kim satır ki həyəti? Həyət satan var bəyən? Kim olacaq?
Sənin əziz xələf qardaşın. Necə yəni? Ayaz, nə deyir anam? Kamran həyətin tərəfini satmaq istəyir. Nə? Hə, gedib adam gətirib. Həyəti zadı göstərib ona. Adam sizin dəli olaraq, siz nə danışırsınız? Hə, Ayaz, nə danışırsan? Kamran kimdir ki, evə adam gətirib? Nə adam gətirib evə baxmağa? Makler gətirib. Gətirib həyəti göstərib, ölçüblər, biçiblər, nə bilim, burada neyiniblər, mən burada olmamışam. Ha, o öz başına qıbəyəm həyəti ölçübmüşsün. Ay, bu şu adam dəlil yəri. Ana, neyinirsin? Nə oldu sənə? Ana, yaxşısan? Ay, sənə nə oldu? Özüm istəyir, nə sən? Gəl bura, gəl bura, gəl bura, gəl bura. Gəl, əyləş, otur bura, aç. Ana, yaxşı da, yaxşı. Sən ürəyibə salma içinə, yaxşı. Yaxşı, yaxşı. Bu uşaq ağıllıdır, savadlıdır. Hərdən gəlib bizdə qalır. Elə pit çıxmasın, gəlib burada havaya qalır, yeyib içir. Yəni, istəyirəm ondan bir istifadə eləyəm, bir iş verəm ona ki, bir mənə kömək eləyə bilsin. Sən necə fikirləşsən? Hə? Nəyi? Necə nənə? Bəs hərdən deyirəm ki, bu uşaq burada havayı yer içir. Deyirəm, bəlkə ondan bir istifadə eləyə, bir işin qulpundan yapışsın, mənə bir kömək eləsin. Yenə də siz bilən məsləhətdir. Axşamınız xeyir olsun. Ay, abatı xeyir. Necəsən? Çox sağ olun. Otur, danış görək nə var, nə yox. Hər şey yaxşıdır, düzdür. Bir-iki çətinliklər var, amma öhdəsindən gəlirəm. Hələk. Yaxşı öhdəsindən gələ bilirsən. Afərin. Sağ ol, yaxşıyam. Maşallah, çoxdan da görmürəm səni, böyümüsən. Sən nə inirsən, necəsən? Yaxşıyam, həmişə ki. Yaxşı ol. Baba. Vay, valla. Vay, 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 vay. Allah başına dönüm, bu nəfs xəbər oldu. Bugün sabah o afətdə ayağını diriyəcək ki, mən doğuram. Bəs nə tər eləyəcək, yay bala? Salmaz, solmaz, narahat olma. Bitər, bir şey fikirləşərsən, ama beynimi yorma. Fikirləşəcək, yay bala. Vay, həkimlərə gedənin bir ətək pulu lazımdır, ay bala. Uşaq olanda nə qədər pul lazım olur, uşağın palı var, paltarı var, yeməyi var, ay bala. Solmaz, bəsdir də, bəsdir deyilin, bəsdir də. Deyirəm ki, bir şey fikirləşər. Biz aydan aparıb o körpələr evinə qoyarsın, uşaq evdə körpələrinə. Ona, üstün, apararsın. Nə, aydan, ay bala, təzə gətirmişik uşağın. Solmaz, təzə gətirmişsən, hə? Tözünü də aparıb qoyarsın da, burada nə var ki? Pulumuz yox, pənəmiz yox. Nə təhər, ona başa salarsın da, bir təhər edəyərsən də, nə? Sən nə danışırsan, bala? Nə təhər aparaq qoyaq onu ora? Bala, heç anası da qoymaz, doktor alim. Anasını da aparaq qoyaq. Anasını da harada gətmirsən, aparaq qoyaq. Nə danışırsan, ay bala? Dəli olmuşsa. Nə təhər aparaq, hədə? O puhudə həqamədən sonra biz onu bir dola varaq. İstəyirsən polislər yenə gəlsin, dirəlsin qapıya. Yaxşı, yaxşı qoyuq, dəli qalsın evdə, hələli. O hələli dəli qalsın evdə. Aydanı apar, yaxşı. Nə tərqətimsənsə elə də apararsın.
Hay bala, maşına dönün. Nə danışırsan sən? Olmaz, deyirəm ki, qoy o dəli qalsın hələli. Aydanı apar, vəssalam, şübəman pul yoxdur. Bir tənliyim sən elə də. Fikirlər. Bilmirəm, kimin ağlına gəldi, hardan çıxdı bu həyat bacanı satmaq? Hə, kimin ağlına gəlib bu? Rəyan onun müalicəsinə görə istəyir. Hə, əziz xələf arvadını əməliyyat elətdirmək istəyir. Özü də bilirsən, harda? Harda? Ah, nə danışırsan, dayan deyəcəm. Bu fikri də bilirsən, başını kim salıb? Bu ciyər yanmış sevda. Bu xanım Almaniyada əməliyyat olunmalıdır. Deyirəm axı, bunun dədəsi, nənəsi, nəsli kökü Almaniya görüb də. Bu da indi gedib orada əməliyyat olunmalıdır. Ölüb yerə girmir. Anam, sevdalıq burada bir iş yoxdur. Yəni bu qızın burada müalicəsi yoxdur. Mütləq getməlidir Almaniyaya. Ayıb olsun sənə. Ayıb ya, ayıb aya yaz. Bütün bu olanlardan sonra yenə o sevdanın müdafiəsində durursan sən. Anam, mən sevdanı müdafiə eləmirəm. Mən də həkiməm. Bilirəm ki, nə var, nə yox. Burada yoxdur da bunun əməliyyatını, müalicəsi. Yaxşı da sakitləşin, qurban olun. Səssizi qaldırmayın. Yanın görək nəyi necə eləyirik də? Yaxşı, nəsə. Gedim fikirləşim, görüm, neynirəm. Neynəyə bilirik? Siz bura danışın. Baş qarşıdır, bayaq faaləm də burada. Bir-birinə soruşmadım. Sən haradaydın, niyə gec geldin? Mənə demişdi, işdən sonra qızlarla görüşəcəkdi, bala. Qızlarla yedin. Yaxşı, nəyəsə. Az, hansı ki əlləndəydin, hə? İşdəydi, sonra qızlarla danışdıq ki, işdən çıxaq piş deyən çay şeydi. Burada nə var, ey, böyüdürsünüz? Yaxşı, mən qalxım, qalxım. Eyni dəyişim. Belə baxmayın, qolxan çayı. Baba, sən mi sən də mən sən? Nə qədər çox istəyirəm. Nə olur, gəl barışıqdır. Mən səhvimi boynuma alıram da. Mən sənlə küslük olmaq istəmirəm axı. Hər dəfə saqqızımı oğurcuysan da. Əslində, hələ oğurramamışam. Nə oldu canım? Nə olur, qoy da kurslara gedim də. Vallı, mən darıxıram evdə, ona görə istəyirəm ki. Nə kursudur belə, ingiliscə öyrənirsən? Yox, gitarada çalıb oynamaq. Axsaqal, məncə icazə ver. Bu ötəri hissdir, müəyyən vaxtdan sonra özü başa düşəcək ki, bu lazım deyil. Amma yenə də siz bilən məsləhət. Yaxşı da yaxşı, yola gətirdim. Getdim mən. Hətta onun bu cavanlar. Həmişə adam yoldan çıxardırlar da. Qoy bunlar ki, adam öz ağlıyına oturur. Hə, nə olub? Hə, gəldi. Deyirəm ki, narahat olmi, sənə sözüm var. Hə, amma istəyirəm ki, həyəcanlanmayasan da. Ona görə deyirəm ki, sakit-sakit mənə qulaq as. Ay, solma-sola, ürəyin partladı deyə görüm, nə demək istəyirsən? Az ürəyin niyə partlayır? Deyirəm ki, Fəridə, indi Elnur işləmir də, bilirsən. Hə, də biləm. Hə, yazıq balım. Neynəsin, iş yoxdur da. Müvəqqəti çətinlikdir də, indi bir təhər başımızı dolandırmalıyıq da bu çətinlikdə. Əvvəl-axır bir iş tapıb, bir işin qulpundan yapışacaq.
Ona qədər indi gərək bu vəziyyəti yola verək də, bu vəziyyətdən çıxaq. Hə, indi o iş tapana qədər, bu çətin vəziyyətdən çıxana qədər gərək biz özümüz hər şey yol-yola ağasına qoyaq. Ay, solmaz xalı, bəs indi nətər olacaq? Hə, yaxşı olacaq, narahat olma. Nədir ki, da indi Nur həmişə işsiz qalmayacaq ki? Bu, belə müvəqqəti çətinlikdir də, başına dönün, bilirsən də, hə. İndi bu vəziyyətdə bitər, ailəyik də, əl-ələ verib bu vəziyyətdən çıxmalıyıq. Tüzüs olmaz olur. Hə. İndi Elnurunda anası ölsün. Niyə anası ölsün? Ona vaxtında dedim, bala, incə sənətdən zaddan git bir şeydən oxu, o institutu var, onun. Orada oxu, rejissordan, mejissordan, ol kino çəkdən, ha? Başa düşmədi ki məni. Qulaq asmadı mənə, deyə ilacəm bu dəqiqə yerindən duran rejissorluq eləyir, kino çəkir. Hə, bax, indi oxusaydı o da bir rejissor olardı, düz dünya hamısı kimə baxırsan kino çəkən olub. Hə, getmədi də, getmədi. Getsəydi indi kefdə yaşayırdım. Ay, solmaz xala, başa düşdüm, indi bəs biz bundan sonra nəyəcəyik? Hə, elə mən də onu deyirəm də, rejissor olsaydı yaxşı olardı, olmadı. Deyirəm ki, bala, indi bu çətin vəziyyətdən çıxmaq üçün belə eləməliyik. Müvəqqəti aparıb aydan uşaq evinə qoyaq. Nə?